Xəbərindən itibarən ünvana ATV Xəbərdə sizi salamlayırıq əziz tamaşaçılar. Studiyada Ruslan Həsənovdu. Hər vaxtınız xeyir olsun. Əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Azərbaycan ordusunun Naxçıvan, Kəlbəcər və Şuşa istiqamətlərində mövqeləri atəşə tutuldu. Düşmən susturuldu. Ermənilərə məxsus kvadrokopterlərin kəşfiyyat xarakterli uçuş cəhdlərinin qarşısı da alındı. Bugün Azərbaycanın diplomatik xidmət orqanlarının yaradılmasından 104 il ötür. 20 mindən çox abuturiyent ikinci ixtisas qrupu üzrə biliyini sınadı. 6 abuturiyent və 1 nəzarətçi müəllimdə mobil telefon aşkarlandığı üçün imtihandan xaric olundu. Türkiyədən Ukraynaya qayıdan Azov döyüşçüləri böyük izdihamla qarşılandı. Bəs rəsmi Moskvanın hadisəyə reaksiyası necədir? Təfərrüatlar ATV Xəbərdə. Bugün Özbəkistanda prezident seçkiləri üzrə səs vermə keçirilir. Seçkidə 4 namizəd mübarizə aparır. Sinoptiklərdən xəbərdarlıq. Sabah ölkə ərazisində bəzi yerlərdə leysan yağacaq, dolu düşəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə 4-5 dərəcə aşağı enəcək. İndi isə daha ətraflı Müdafiə Nazirliyinin məlumatını diqqətinizə çatdırırıq. Ötən gün saat 23:40-dan bugün saat 6:05-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca və Zərkənd, Ağaraq rayonunun Karçıvan yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Bəzirxana və Dəmirçi Dam, Naxçıvanın Ordubad rayonunun Klit yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Ötən gün saat 22:35-dən 23:10-adək Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Şuşa və Kəlbəcər rayonları istiqamətlərində yerləşən mövqeləri də atəşə tutulub. Bölmələrimiz tərəfindən bu istiqamətlərdə cavab tədbirləri görülüb. Bundan əlavə Ermənistan Silahlı Qüvvələrinə məxsus kvadrokopterlər ordumuzun Naxçıvan və Laçın ərazilərində yerləşən mövqeləri, qeyri-qanuni erməni silahlı dəstələrinə məxsus kvadrokopter isə Xocavənd rayonunu Tağavert kəndi istiqamətində yerləşən bölmələrimizin mövqeləri üzərində kəşfiyyat xarakterli uçuşlar aparmağa cəhd göstərib. Görülən təxirəsi alınmaz tədbirlər nəticəsində mövqelərimiz üzərində uçuşlar həyata keçirməyə cəhd göstərən kvadrokopterlərin fəaliyyətinin qarşısı alınıb. Eyni zamanda mühəndis texnikasının cəlb olunması ilə müxtəlif istiqamətlərdə təminat yollarının genişləndirilməsi, səngərlərin qazılması, sığınacaqların hazırlanması, eləcə də döyüş mövqelərinə müşahidə kameralarının quraşdırılmasına cəhd edən qeyri-qanuni erməni silahlı dəstələrinin fəaliyyəti bölmələrimiz tərəfindən görülən tədbirlər nəticəsində dayandırılıb. Bugün Azərbaycanın diplomatik xidmət orqanlarının yaradılmasından 104 il ötür. 1919-cu il iyulun 9-da Azərbaycan Xalq Cümhuriyyəti Xarici İşlər Nazirliyinin katibliyinə dair müvəqqəti təlimatın qəbulunu əsas tutaraq 2007-ci ildə Prezident İlham Əliyev hər il iyulun 9-unun diplomatik xidmət orqanları əməkdaşlarının peşə bayramı günü kimi qeyd edilməsi haqqında sərəncam imzalayıb. Azərbaycanın xarici siyasət sahəsində qazandığı 2020-ci ildə vətən müharibəsi zamanı özünü göstərdi. Belə ki, məhz yürüdülən uğurlu və məqsədyönlü xarici siyasətin nəticəsi idi ki, 2-ci Qarabağ müharibəsi zamanı Azərbaycanın haqlı mübarizəsi dəstəkləndi. Son illər Azərbaycanın beynəlxalq və regional problemlərin həllində rolu və nüfuzu getdikcə artıb. 2012-2013-cü illərdə BMT Təhlükəsizlik Şurasına qeyri-daimi üzvlüyünün ardınca ölkəmizin 2017-2019-cu illər üçün 176 səs lehinə olmaqla BMT-nin İqtisadi və Sosial Şurasına üzv seçilməsi. 2019-cu ildən etibarən isə dünyanın 120 ölkəsini birləşdirən qoşulma mərəkatına sədrliyi öz üzərinə götürməsi ölkəmizin xarici siyasətinin nailiyyətlərindəndir. Regionun lider dövləti olan Azərbaycan dünya miqyasında da öz sözünü deyən ölkələrdən biridir.
İran tərəfindən harada olan gərginlik və fikir ayrılıqlarının aradan qaldırılması istiqamətində addımlar atıldığını görürük. Qarşılıqlı olaraq Azərbaycan tərəfi də addımlar atacaq. Bunu jurnalistlər açıqlamasında Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. Nazir bildirib ki, Azərbaycan-İran münasibətləri regional inkişaf və təhlükəsizlik baxımından olduqca önəmlidir. Azərbaycan tərəfinin konkret tələbləri və gözləntiləri var. O istiqamətdə görüş zamanı da məlumat verildi ki, istintaq işi sürətlə davam edir və yekunlaşmaq üzrədir. Təbii ki, Azərbaycan dövləti həmin istintaq işinin və günahkarların ən ciddi cəza almasını təbii ki, gözləyirik və bu kontekstdə o cümlədən səfirimizin təhlükəsizliyinə tam zəmanətdə olduqdan sonra təbii ki, belə bir yəni diplomatik missiyanın fəaliyyətinin bərpa olunması yəni planlaşdırıla bilər. Rusiya-Ukrayna müharibəsi ilə bağlı son gündəm Azov taboru komandirlərinin Ukraynaya təhvil verilməsidir. Prezident Volodimir Zelenski İstanbul səfəri çərçivəsində Türkiyədə olan Azov komandirlərini özü ilə birgə ölkəsinə aparıb. Rusiya tərəfi bu hərəkəti birmənalı qarşılamayıb. Bəs müharibənin 500 günündə Rusiya nəyə nail ola bilib? Sujeti izləyək. İstanbul aeroportunda Azov komandirlərini şəxsən Zelenski özü qarşılayıb. Azovun Redis ləqəbli komandiri Denis Praporenko, 36-cı əlahiddə dəniz briqadasının komandiri vəzifəsini icra edən Valina ləqəbli Sergey Valinski, Azov komandirinin müavini Kalina ləqəbli Sviyatslav Palamar, Ukrayna Milli Qvardiyasının zabitləri Polkovnik Denis Şleyqa və Mayor Alek Xamenka. Dövlət başçısı həmin anları belə şərh edib, biz Türkiyədən vətənə qayıdırıq və qəhrəmanlarımızı vətənə aparırıq. Prezident və Azov döyüşçülərini Lvovda böyük izdiham qarşılayıb. Hərbi birləşmənin komandirlərindən biri Denis Praporenko Lvovda jurnalistlərə açıqlamasında bildirib ki, onlar cəbhəyə qayıtmaq niyyətindədirlər. Bugündən itibarən biz sizinlə birlikdə döyüşü davam etdirəcəyik. Döyüşdə mütləq öz sözümüzü deyəcəyik. Ən vacib odur ki, Ukrayna ordusu cəbhə xəttində strateji təşəbbüsü ələ keçirib və gün keçdikcə biz irəliyirik, düşməni məhv edirik. Rəsmi Moskva Türkiyənin Azov taboru komandirlərini Ukraynaya təhvil verilməsinə etirazını bildirib. Azov komandirlərinin Türkiyədən Ukraynaya qayıtması mövcud müqavilələrin şərtlərinin birbaşa pozulmasından başqa bir şey deyil deyə Kremlin sözçüsü Dmitri Peskov bildirib. Peskov deyib ki, razılaşmaya əsasən bu şəxslər münaqişə bitənə qədər Türkiyədə qalmalı idilər. O həmçinin qeyd edib ki, Azovçuların təhvil verilməsi ilə bağlı Rusiyaya heç bir məlumat verilməyib. Xatırladaq ki, Mariupolun müqaviməti mayın 20-sində 81 günlük mühasirədən sonra qırıldı. Və son qala olaraq Azovstal metallurgiya zavodunda müdafiə olunan hərbiçilər əsir götürüldülər. Müqavimətə başçılıq edən bütün Ukraynalı komandirlər Rusiya əsirliyindən azad edildikdən sonra isə Türkiyədə saxlanıldılar. Bu arada Ukrayna Prezidenti Volodimir Zelenski, Oleksandr Pivnenenko'nu Milli Qvardiyanın komandanı təyin edib. Bu barədə dövlət başçısı elə Lvovda açıqlama verib. Prezident Milli Qvardiyanın yeni başçısına bütün Ukrayna torpaqlarının azad edilməsini, Ukraynalıların geri qayıtmasını, həmçinin qələbəni diləyib. Bundan əlavə, dövlət başçısı Ukrayna hərbiçilərini dövlət mükafatları ilə təltif edib. Döyüşləri gəlincə, Ukraynaya qarşı geniş miqyaslı müharibənin 500 günündə 3 gün ərzində Kiyevə ələ keçirmək niyyətində olan Rusiya hərbiçiləri qarşıya qoyduğu məqsədlərin heç birinə nail olmayıblar. Bu qənaətə Amerika Birləşmiş Ştatları Mərkəzli Müharibə Araşdırmaları İnstitutunun analitikləri gəliblər. Qeyd olunur ki, Rusiya qüvvələrinin səyləri hazırda əsasən işğal olunmuş torpaqları saxlamağa yönəlib. ISV hesab edir ki, əks hücum Rusiya qüvvələrini taqətdən salma və yavaş irəliləyişlə Ukraynanın döyüş gücünü saxlamaq məqsədi daşır. İlkin Cəlilzadə, ASTV Xəbər. Özbəkistanda növbədən kənar prezident seçkiləri keçirilir ki, məlumatlara görə yüksək seçici fəallığı nümayiş olunur. Günün birinci yarısında seçicilərin yarıdan çoxunun səs vermədə iştirak etdiyi bildirilir. Özbəkistanda dövlət başçısı vəzifəsi uğrunda seçkilərdə parlamentdə təmsil olunan partiyalardan 4 namizəd mübarizə aparır.
Bunlar Liberal Demokratik Partiyasından hazırki Prezident Şavkat Mirziyoyev, Xalq Demokratik Partiyasından Uluqbək İnoyatov, Ədalət Sosial Demokratiya Partiyasından Roba Mahmudova və Ekologiya Partiyasının namizədi Abduşükür Həmzəyevdir. Ölkədə 20 milyon seçici qeyd alınıb. Onların konstitusiyon hüquqlarından istifadəsi üçün 10.784 seçki məntəqəsi təşkil edilib. Xaricdəki Özbəkistan vətəndaşlarının səs vermədə iştirak etməsi üçün isə 39 ölkədə müvafiq şərait yaradılıb. Səhər saatlarından məntəqələrdə seçici fəallığı müşahidə olunur. Yerli vaxtla saat 13:30 olan məlumata görə növbədən kənar prezident seçkilərində səs verənlərin sayı 10.052.289 nəfərə çatıb ki, bu da ümumi seçkilərin 52,6%-ni təşkil edir. Xaricdə yaşayan və müvəqqəti olan ölkə vətəndaşlarının isə artıq 3.000-dən çoxu səs verib. Özbəkistan Mərkəzi Seçki Komissiyasının sədri Bahrom Kuçkarov bildirib ki, seçki məcəlləsinə əsasən seçicilərin azı 33% prosesdə iştirak etdikdə seçkilər baş tutmuş sayılır. Bu arada Azərbaycan Respublikası Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahovun rəhbərliyi etdiyi nümayəndə heyəti də Özbəkistanda prezident seçkilərini müşahidə edənlər arasındadır. Qeyd edək ki, aprelin 30-da Özbəkistanda konstitusiyaya düzəlişlər üzrə referendum keçirilib və prezidentin səlahiyyət müddəti 5 ildən 7 ilə qaldırılıb. Həmçinin may 8-də ölkədə növbədən kənar seçkilər haqqında konstitusiya qanunu imzalanıb. Bundan əlavə konstitusiyaya düzəlişlərə əsasən Özbəkistan sosial dövlət elan olunur və ölkədə ölüm hökmü ləğv edilib. İlkin Cəlilzadə, Röya Qarabağlı, ASTV Xəbər. Fransada polis zorakılığı bitmir. Növbəti etiraz aksiyasında da hökumətin tapşırığını yerinə yetirən təhlükəsizlik qüvvələri xüsusi qəddarlığı ilə diqqət çəkib. Parisdə ötən gün irqçiliyə qarşı keçirilən nümayişin təşəbbüskarı 2016-cı ildə polis məntəqəsində öldürülmüş qaradərili Fransa vətəndaşı Adama Traorenin ailəsi olub. Etirazçılar aksiyanı Traorenin öldürüldüyü Beaumont-sur-Oise rayonunda keçirməyə çalışsalar da polis onlara mani olub. Aksiya iştirakçıları polis tərəfindən dəyənəklərlə döyülüb. Polis qadınlara, jurnalistlərə belə aman verməyib. İsraildə 27-ci həftədir ki, məhkəmə islahatlarına qarşı kütləvi şənbə etiraz aksiyaları keçirilir. Tel-Əvivdə son nümayiş zamanı əsas miting başa çatdıqdan sonra onlarla aksiyacı şəhərin şərq hissəsində Ayalon şosesini bağlayıb. Aksiyada iştirakçılar demokratiyaya çağırış şüarları səsləndirib, hakimiyyətdən məhkəmə islahatlarına son qoymağı tələb ediblər. Təşkilatçıların məlumatına görə nümayişdə 180 minə yaxın insan iştirak edib. Qeyd edək ki, Nazirlər Kabinetinin yanvarda Ali Məhkəmənin səlahiyyətlərinin məhdudlaşdırılması və hakimlərin seçiminə nəzarətin icra hakimiyyətinə verilməsi barədə qanun layihəsi müxalifətin kütləvi etirazına səbəb olub. Braziliyanın Recife şəhərində baş verən faciənin miqyası artıb. Yaşayış binasının uçması nəticəsində ölənlərin sayı 14-ə çatıb. Həyatını itirənlərin 4-ü az yaşlıdır. 3 nəfərin taleyi isə məlum deyil. 3-ü yeni yetim olmaqla 7 nəfəri dağıntılar altından sağ çıxarmaq mümkün olub. Xatırladaq ki, cümə günü səhər saatlarında baş verən hadisədə ilkin olaraq 8 nəfərin həyatını itirdiyi bildirilmişdi. Hindistanın ikinci böyük şəhəri olan Dehlidə son 41 ilin ən intensiv yağışı yağıb. Təbiət hadisəsi bir nəfərin həyatına son qoyub 15 binanı dağıdıb. Güclü leysan nəticəsində Dehlinin ən mühüm iş və ticarət bölgələrindən biri Connaught Place su altında qalıb. Məlumata görə Dehlidə son 24 saat ərzində 153 mm yağıntı düşüb ki, bu da son 41 ildə gündəlik qeydə alınan ən yüksək göstəricidir. Bundan əvvəlki rekord 1982-ci ilin 25 iyulunda 169,9 mm olub.
Bu arada yeri gelmişken sinoptikler Azərbaycan ərazisində də havanın temperaturunun ötən günlərlə müqayisədə 4-5 dərəcə aşağı inəcəyinə dair xəbərdarlıq edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah ölkə ərazisində bəzi yerlərdə leysan yağacaq, dolu düşəcək. Əsasən şimal və qərb rayonlarında yağış yağacağı gözlənilir. Yağışın bəzi yerlərdə leysan xarakterli olacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Bakıda və Abşeron yarımadasında hava dəyişkən bulutlu olacaq. Əsasən yağmursuz keçəcək, mülayim şimal qərb küləyi əsəcək. Arabir güclənəcək. Havanın temperaturu gecə 22-27 dərəcə, gündüz 29-34 dərəcə isti olacaq. Abşeron çimərliklərində mülayim şimal qərb küləyi əsəcək. Arabir güclənəcək. Dəniz suyunun temperaturunun şimal çimərliklərində 25-26 dərəcə isti, cənub çimərliklərində 27-28 dərəcə isti olacağı gözlənilir. Şabran rayonunda ağır yol qəzası baş verib. Hadisə Bakı-Quba Rusiya ilə dövlət sərhədi avtomobil yolunun Şabran rayonunun keçən hissəsində qeyd alınıb. Hadisə Mercedes Vito markalı mini avtomobilinin idarə etmədən çıxaraq aşması nəticəsində baş verib. Qəza zamanı 3 nəfər həlak olub, 2 nəfər yaralanıb. Onların Bakıdan Nabrana istirahətə getdikləri bildirilir. Bugün ikinci ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə qəbul imtihanı keçirilib. Dövlət İmtihan Mərkəzindən bildirilib ki, müntəzəm olaraq imtihanın gedişi nəzarətdə saxlanılıb. İmtihanda 20 mindən çox abuturiyent iştirak edib ki, məlumatlara əsasən 6 abuturiyent və 1 nəzarətçi müəllimdə mobil telefon aşkarlandığı üçün imtihandan xaric olunub. Bundan əlavə 2 nəfər binanın girişində yoxlama zamanı üzərində olan mobil telefonu gizlətməyə cəhd etdiyi üçün imtihana buraxılmayıb. İmtihanlarda istifadə olunan yazılı cavab tələb edən açıq tipli tapşırıqların yoxlanılması vaxt tələb etdiyindən nəticələrin yaxın 2 həftə ərzində elan olunması nəzərdə tutulur. Qeyri-adi hərəkətləri ilə mütəmadi gündəmə gələn Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden yenidən kameranın obyektivində. Bu dəfə Amerika Birləşmiş Ştatları lideri çimərlikdə görüntülənib. Biden Vilniusdə keçiriləcək NATO samitinə yola düşməzdən əvvəl dənizdə istirahət edib. Mövsümü lazımincə qiymətləndirir Biden. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq. 051-511-1956 nömrəsinə zəng edib, qarşılaşdığınız hadisələr, mövzular, təklif iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Təqdim edəcəklərimiz bunlar idi, əziz tamaşaçılar. ATV Xəbərdə yenidən görüşmək ümidi ilə sizinlə sağollaşırıq. Salamat qalın.